Almanya'dan deportasyon olunduktan sonra hapsolunan Pünhan Kerim'in işiyle bağlı sentyabrın 26'sında Bakı Apellyasiya Məhkəməsində Hakim Ramin Qaraqurbanlının sədrliyi ilə məhkəmə iclası keçirilib. İclasda Pünhan Kərimin atası Vahid Kərimov, onun vəkili Cavad Cavadov, hüquq müdafiəçiləri Zəfər Əhmədov və Əlövsət Sadıqlı iştirak edib. Məhkəmə iclasından sonra isə Zəfər Əhmədov, Vahid Kərimov və Əlövsət Sadıqlı jurnalistlərə açıqlama verib. Deməli, təyinat iclası idi, ilkin iclası idi. Məhkəmə təyin olundu, ayın 30-u saat 11-ə. Verilən vəsadətlər qəbul olunmadı. Deməli, ev tutarlılığına buraxılması haqqında, sonra kamera görüntülərinin əldə olunması haqqında vəsadətə artıq məhkəmənin görüşündə baxılacaq. Və bir də vəsadət, deməli, onun əvvəlki istintaqda aparılan onun ifadəsi. Yəni, burada məsələ belədir ki, artıq bu ilkin hal deyil ki, tutaq ki, lap belə inansıq ki, bundan hansı bir narkotik maddə tapılıb, amma o 234.4.3 verilməsi üçün yəqin hamı bilir ki, hansı əsaslar lazımdır. Bu əsaslar heç biri burada yoxdur. Və hətta bunun işgəncə altında verdiyi ifadədə də yeganə güya bunların əlində dırnaq arası sübutda göstərir ki, şəxsi istifadəm üçün alınmışdır. Bundan başqa 234.4.3 sübut edən bircə dənə də sübut yoxdur. Və hətta o halda ki, laf tutaq ki, əgər nəzəri olaraq inansıq ki, burada doğrudan da bundan narkotik maddə çıxıb, o satılması, satış məqsədi ilə olması üçün bilirsiniz hansı sübutlar lazımdır. Orada tərəzi lazımdır, hüküm alında olmağı lazımdır, alıcı şəxsin ifadəsi lazımdır. Bunlar heç biri yoxdur. Yəni, hər bir halda çox gülün, çox absurd bir ittihamdır. Həm 234.4.1, həm 234.4.3 yoxdur da buna. Yəni, bunlar özü bir yandan absurddur. Bir yandan da bu insanda cəmi cümlətanı xaricdən gələndən sonra bu adam haradasa 2 həftə ərzində karantində olub, ondan sonra cəmi 16 gün cəmi azadlıqda olub. Və bu azadlıqda olduğu müddətdə də təsəvvür edirəm, bu adam gəlib böyün almağa, vergi inspeksiyasına, Bakı vergi inspeksiyasına. Və vergi inspeksiyasında dibində narkotik edir. Mən Azərbaycan Respublikasında, yəni məhkəmə sistemində ədalət gözləmirəm. Ancaq mən, yəni, hakimi saxladım, prokuroru saxladım. Yəni, mən onlardan soruşdum ki, yəni, o şeydə, ağır cinayətlərdə Pünhanı çox ədalətsiz, yəni, ədalətsiz məhkəmə, yəni, qan içən məmurlarımız. Öz başınalıqdır, yəni. Buradan ola bilsin ki, mən danışdım ətraflı, yəni qısa məzmunda, deyək, gələn dəfə, yəni bu baxışdır keçirilir, birinci baxışdır, yəni hazırlıq məhkəməsidir. Yəni təyin olunda heç valla fikrim olmadı. Daha neçəsinə təyin olundu, yəqin dəqiqləşdirəcəm ilə onu da. Yəni mənə dedi ki, mən haqq ədalətlə baxacam. Onun da ki, ali təhsilli olmasını hələ Nərmanovda o ədalətsiz istintaqda, yəni istintaqa aparaq, Elnur Məmmədov. Daha onu orta təhsil yazmışdı. Günhan yəni idmançı olub, yəni 10 dənə medal olublar da mən dedim hakimə. Dedim gətirəcəm baxarsınız yəni. Mən onu indi orada yazdılar, götürdülər ki, Günhan ali təhsillidir yəni. Yəni Günhanın əli də bağlı idi yəni. Mən ona da irad bildirdim ki, qatıl cinayətkarlara əl qolu bağlamırlar. Amma biz siz burada mənim oğlum Betkada olurlar yəni. Burada da əl qolu bağlı yəni. Ona mən çox narahat oldum, onlara da bildirdim və hakimin özünə dedim ki, siz də valideynsiniz, yəni günahsız bir uşağı, yəni siz belə valideynə göstərirsiniz, yəni mən onu qəbul edə bilərəm. Valla, indi mən nə deyim, o mənə söz verdi ki, yəni biz qanuna yəni, araşdıracaq təzdən və diplom məsələsində orada yazdı, götürdü ki, indi mən gətirəcəm gələndə, ondan təhsil diplomunu da gətirəcəm və yəni titullarını da gətirəcəm. Sadəcə olaraq Pünhanı Kərlə Böhtənə siyasi baxışına görə həbs elədilər. Bir kəlmə yəni o vilayət Eyvazova bizim cənab. Cənab deyək, nə deyək, eyvallah bilmir. O vilayət Eyvazova ismarış elədi ki, o yəni ora göndərdiyin o Yasamalı rayonundan, yəni ailədən o kişiləri, yəni qeyrətli Azərbaycan kişilərin o turs imaki ilə çıxardı, işgəncə verə-verə. Niyə aparırsınız? Onları yığışdır, yəni bunun bütün polislərə mən şamil eləmirəm. Yəni Qarabağ birinci müharibəsində, ikincidə də bizim polislər canlarını, qanlarını
feda eləyiblər. Yəni o cığır Şan dağlarında olan hər birinin qanı var dedi. Amma dedi o şərəfsiz polisləri oradan yığışdı. Günahın yəni siyasi baxışına görə yəni İmirli Kamran Əliyev getdi buradan onu gətizdirmək bir Günahı yox. Yəni 9 nəfər deport olub. Keçən il 21 may ayından üzü bəri 9 nəfər, 9 da həbsdədir hal-hazırda. Elə dalbadal da məhkəmələri gedir. İndi bu 9 nəfərin içində 3-cü Günahı həbs olunan idi. Əfsuslar olsun ki, Günahı yəni orada ağır cinayətlərdə yəni o ədalətsiz məhkəmə hakim deyək Samir Əliyev onun özünün balasının başına gələr. Gələr inşallah. Bir gün hızla zaman gələr. Həmin qandal onun qoluna vurulur yəni. Azərbaycan xalqı onu görər inşallah. Biz görməsək də Azərbaycan xalqı kimsə görəcək ki, bu qədər günah işləmək, bu qədər haqsız, ədalətsiz Azərbaycan vətəndaşının yəni o inamını qırmaq. Mən elə prokurora dedim o paltarla biz fəxr edirik, o rütbeylə, amma siz ona layiq deyirsiniz. Paltar sizə layiq deyil ha. Paltar sizə layiq deyil. Ona görə ki, siz burada elə ittiham oxudunuz ki, yəni, olmayan, hamısı absurd yalan yəni. Bax belə yəni. Mən sözümü çatdırdım, inşallah görək nəticə. İndi bunlar haqqında mən kəskin danışa bilmərəm. İndi görək, əgər ədalətli məhkəmə olacaqsa, hansısa bir yenilik olacaqsa, onda onlarla da mən kəskin danışacağım. Vicdan, düşüncə, fikir, azadlığına görə hastalar var, siyasi fəaliyyətə görə hastalar var. Və çox təəssüf ki, Azərbaycanda bunların sayı 100-dən yuxarıdır. Bir neçə nəfər ki, azad olundu və bundan sonra yenə də 100-dən yuxarıdır. Ümumiyyətlə, bütün dünyada bir neçə ay bundan əvvəl, təxminən yarım ay bundan əvvəl mən bir məlumata rast gəlmişdim. Beynəlxalq Hüquq Müdafiə Təşkilatlarının yazdığı, yaydığı məlumatıdır. Həm məlumatda göstərilirdi ki, cəmisi dünya üzrə qeydiyyata alınan 488 nəfər siyasi məhbus var. Təsəvvür eləyin ki, bu 488 nəfərdən 150 nəfərə qədəri Azərbaycanın payına düşürdü. Balaca bir Azərbaycanın payına. Dünya cəmisi 488-dir. Azərbaycanın payına onun demək olar ki, üçdə biri düşür. Bir balaca Azərbaycanın payına üçdə biri düşürdü. Bu da bu Azərbaycan hakimiyyətinin mahiyyətini göstərən bir şeydir. Günhan Kərimlinin məhkəməsinə gəlincə, mən ümid eləmirəm ki, haradasa deyək ki, burada ədalət dərqərar olunsun. Mən ona inanmıram və indiki bu birinci ilkin baxış məhkəməsindən də hakimin davranışından, qəbul elədiyi qərarlardan göründü ki, burada ədaləti gözləmək mümkün deyil. Hakimlər ədaləti bərpa eləmək üçün. Amma məsələ buradadır ki, Azərbaycanda hakimlər ədaləti bərpa eləmək sifarişləri yetirilir. Günhan Kərimlinin də məhkəməsi, həbsi sifarişlidir. Hakim də o həmin sifarişi yerinə yetirir. Mən o işlə az çox tanışam, məlumatım var. Onun bu ittiham aktı ilə də tanışam, məhkəmə qərarı ilə də tanışam, hökmü ilə də tanışam. Oradan bu analiz eləyəndə biz görürük ki, ittiham aktında nə yazıbsa, istintaq orqanı nə yazıbsa, məhkəmə də onu köçürüb ora və hökmü də həmin ittiham aktı əsasında verir. Ayrı burada araşdırma, məhkəmə araşdırmasından qəti söhbət edə bilməz. Burada ittiham nə veribsə, məhkəmə də onu qəbul eləyib. İndi də bu məhkəmənin burada apellyasiya məhkəməsinin ilkin baxış iclasında mən müşahidə elədim ki, hakim yenə də heç bir vəsadət, haqlı vəsadətləri, haqlı tələbləri yerinə yetirməkdən imtina elədi. Bunu göstərir ki, hakimdən ədalət gözləməyə bir ehtiyac yoxdur. Mən inanmıram.